Şəmkirin Aşağı Seyfəli kəndində rayon sakini Aqil Aslanlıya məxsus evdə yanğın olub. Ümumi sahəsi 400 kvadrat metr olan bir mərtəbəli 5 otaqlı evin yanar konstruksiyaları və həyət yanı ərazidə dayanan Mercedes markalı minik avtomobilinin yanar hissələri yanıb. Alov Fövqəladə Hallar Nazirliyinin yanğına mühafizə bölmələri tərəfindən söndürülüb. Yaxınlıqdakı tikililər yanğından mühafizə olunub. Xəsarət alan olmayıb. Yanğının səbəbləri araşdırılır.